Xocalı həqiqətlərinin Fransa Parlament Tribunasına səsləndirilməsi, Dostluq Qrupu adından yayımlanan sənədlərdə əks olunması üçün gərəkli addımlar atılacaq. Spiker Sahibə Qafarova ilə görüşdə Fransa Parlamentinin nümayəndə heyətinin üzvləri bunu deyib. Fransalı deputat Məcid İlgirab deyib ki, bölgədəki həqiqətlər bəzən Fransa qanunvericilik orqanında olduğu kimi səsləndirilmir. Biz Azərbaycan tərəfinin narahatlığını anlayırıq. Səfər müddətində burada gördüklərimizi assambleya deputatlarına çatdırmaq niyyətindəyik. Belə hesab edirik ki, Azərbaycan barədə Fransa ictimaiyyəti dolğun və obyektiv məlumatlar almalıdır. Bəzi fransalı deputatlar da, o cümlədən ictimaiyyətin bir kəsimində bu haqda yanlış düşüncələr var. Bölgədə baş verən proseslərin olduğu kimi ictimaiyyətə çatdırılmasında məqsəd yönlü iş aparılmalıdır. Spiker Sahibə Qafarova da Fransa Milli Assambleyasında Azərbaycanla dostluq qrupu üzvlərinin bu prosesdə daha yüksək fəallıq göstərəcəklərinə inandığını deyib. Bildirib ki, dövlətlərarası münasibətlər sistemində parlamentlərarası əlaqələrin inkişafı əhəmiyyətlidir.